Hörmətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masaza qəsəbəsində çox gözəl bir alt qaraj həyət evin təqdim edirəm. Hörmətli izləyicilərimiz, qeyd etmək istəyirəm ki, bax gördüyünüz bu gözəl ev çox əla bir qiymətə satışa çıxır. Evin yanında yəni çox geniş həyət yanı sahəsi var. Fondament karkas betonludur. Yəni çox geniş ölçülərdə inşa olunmuş bir həyət evidir. Gördüyünüz kimi hündürlüyü də yəni çox normaldır. Bax burdan evin yanına keçməyə rahatlıqla <coughs> şərait qoyulub. Bak burada görüyünüz kimi döşəmə də vurulub. Bak belə bir yan hissəsi var. Fundamenti karkas betonlandır. Ümumilikdə qoşa daşla inşa olunmaq hörmətlə izləyəcəyimiz. Bak burada alt hissəsində belə bir e, qaraş hissəsi var ki, yəni gələcəkdə buranı da ev kimi istifadə etmək olar. Evin tikilişi hörmətlə izləyəcəyimiz, çox keyfiyyətlə aparılır. Bak gördüyünüz kimi betonlu yerlərdir. Bak burada alt hissəsində Birebir sanitari qovşağı var. Bax buralı da yay mətbəx kimi istifadə etmək olar və bəzilərimizdə də bu layihə artıq çox e, tanış bir layihədir. Bax burdan artı kəsmə bölünüb bir qaraj hissəsi və alt hissənin bax bu hissəsini ev kimi də istifadə etmək olar. Və evin e, ən əsası, qeyd <coughs> etdim ki, sähərləri tam qaydasındadır. İstənilən notarial xidmət vəsatən xidmətdə alqısatlıq prosesini yerinə yetirmək olar. Düz qapsın önünə kimi asvaddır. Yaxınlığında 530 nömrəli marşrut xətti var ki, Avtovaz metro stansiyasına <coughs> intensiv olaraq fəaliyyət göstərir. Və gördüyünüz kimi pekanlar da ağlaydaşlarla işdənilib. Deməli, daxil oluruq evin içinə. Daxil oluruq evin içinə, hörmətli izləyicilərimiz. Bax gördüyünüz kimi döşəməsi taxta poldu. Tam hazırdır. Yəni bu dəqiqə evə, evə köçüb yaşama mümkündür. Deməli daxil oluruq. Burdan dəhlizdən daxil oyorkən sağ tərəfdə belə bir qonaq otağı var. Və qeyd edim ki, görmətdiyimiz həqiqətən çox gözəl bir evdir. Tikilişi hər əsası çox keyfiyyətlə aparılıb və burada baxın belə bir qonaq otağıdır. Bütün otaqlarda kombi xətti çəkilib, tam hazırdır. Yəni tam hazır vəziyyətdədir bu dəqiqə. Bax burada belə bir, -bir yataq otağıdır. Gördüyünüz kimi bax belə yataq otağı var. Otaqların ölçüləri digər layihələrə nisbətən çox genişdir və burada dəhlizin baş hissəsində belə bir hamam otağıdır. Gördüyünüz kimi bax bu formada hamam otağı var. Və burada belə bir növbətli yataq otağıdır. Burada mətbəxdir. Baxın, geniş bir mətbəxi var. görürsünüz, mətbəx də çox genişdir, kombi xətləri çəkilib. Ərazidə bütün kommunallar daimidir, qaz, su, işıq, yəni fasiləsizdir. Sənədləri kupçdadır. Qiyməti də 57.000 manat təhmişdə izləyəcəyəmiz, real alacağı qiymətdə.